Atbu TV izləyiciləri, necəsiniz? Ümid edirəm hər biriniz əlasınız. Bugün yenə sizi çox maraqlı bir buraxılış gözləyir. Gəlin görək, Qalib sənin son buraxılışında qalib kim olacaq? Elə isə getdik. İnsan bədənində qanı təmizləyən orqan hansıdır? Böyrək, Bəli, doğru cavab. Yer kürəsində ən çox istifadə olunan metal hansıdır? dəmir, Bəli, doğru cavab. Elektrik naqilləri əsasən hansı metaldan hazırlanır? mis, Aha, doğru cavab. Elektrik lampasını kim ixtira edib? bilmirəm. Təşəkkürlər. Yer kürəsində ən çox istifadə olunan metal hansıdır? Dəmir, Bəli, doğru cavab. İnsan bədənində qanı təmizləyən orqan hansıdır? böyrək, Bəli, düz cavab. Elektrik naqilləri əsasən hansı metallardan hazırlanır? mis, Misdən. Düzdür. Ağıllı kuklam mənim mahnısı kimin bəstəsidir? Ağabatı Rızayev. Bəli, doğru cavab. www nə deməkdir? Beynəlxalq hörümçəktor deməkdir. World Wide Web demək deyəsən tərcüməsi. Aha, düzdür. Hörümçək adamın əsl adı nədir? Peter Parker, Bəli, doğru cavab. Yer kürəsində ən çox istifadə olunan metal hansıdır? Dəmir. Bəli, düz cavab. Hörümçək adamın əsl adı nədir? Peter Parker. Bəli, doğru cavab. Elektrik naqilləri əsasən hansı metaldan hazırlanır? Əsasən mis, alüminium. Bəli, doğrudur. Elektrik lampasını kim ixtira edib? Elektrik lampasını kim ixtira edib? Thomas Edison. Bəli, doğru cavab. İnsan bədənində qanı təmizləyən orqan hansıdır? Bilmirəm. Çox sağ olun. İnsan bədənində qanı təmizləyən orqan hansıdır? böyrək, Bəli, doğru cavab. Yer kürəsində ən çox istifadə olunan metal hansıdır? dəmir, Doğru cavab. Elektrik naqilləri əsasən hansı metaldan hazırlanır? alüminium, Bir də fikirləşim məncə. Alüminiumla əlavə. mis, Bəli, doğru cavab. www nə deməkdir? world sözü var, onu bilirəm. Qalanını bilmirəm. Çox sağ olun, təşəkkür edirəm. İnsan bədənində qanı təmizləyən orqan hansıdır? Böyrək, Bəli, düz cavab. Hörümçək adamın əsl adı nədir? Bilmirsiniz. Tamam, çox sağ olun. İnsan bədənində qanı təmizləyən orqan hansıdır? Börəklər. Bəli, doğru cavab. Yer kürəsində ən çox istifadə olunan metal hansıdır? Dəmir. Bəli, doğru cavab. Elektrik naqilləri əsasən hansı metaldan hazırlanır? Mis. Düz cavab. Hörümçək adamın əsl adı nədir? Spiderman. Xeyr. Harry Potter. İnsan bədənində qanı təmizləyən orqan hansıdır? böyrəklər, Bəli, düz cavab. www nə deməkdir? World Wide Web olmalı. Bəli, düz cavab. Dünyada ən çox istifadə olunan metal hansıdır? Ən çox istifadə olunan metal. Hansı metal ağlınıza ilk gəlir ümumiyyətcə? Dəmir, Bəli, düz cavab. Elektrik naqilləri əsasən hansı metaldan hazırlanır? bilmirəm onu. Piyalə xanım, sizi təbrik edirik. Bugünkü qalibimiz sizsiz. Buyurun. Çox sağ olun, təşəkkür edirəm. Siz də Atbu TV-ni izləməyi unutmayın. Təşəkkürlər. Əziz izləyicilərimiz, bu qalibsən verilişimizin son buraxılışı idi. Artıq qalibsən ola bilməyəcəksən. Amma videomuzu izləsən, səni biz mütləq qalib edəcəyik. Videomuzu bəyənib rəy bildirməyi unutmayın. Hələlik.